74 kvadrat metrdən ibarət 3 otağa düzəlmə, gördüyümüz bütün əşyaları ilə birlikdə satılan kupçalı mənzil təqdim edirəm sizlərə. Mənzilimiz yerləşir Xırdalan şəhərinin mərkəzində. 16 mərtəbəli binanın 9-cu mərtəbəsində. Təqdimata başladıq qonaq otağından. Gördüyümüz hissə qonaq otağıdır. Mənzilin əsas giriş qapısı burada yerləşir. Giriş qapıdan daxil olduq solda hamam sanuzeldir. Bütün aksesuarlarla təchiz olunub. Bina tam yaşayışlı binadır. Sənəd kupçadır. Bütün kommunallar fasiləsiz olaraq verilir. 2 ədəd sürətli lifti var. Burada detski otaqdır. Bu hissədə böyüklər üçün nəzərdə tutulmuş yataq otağıdır. Bütün əşyalar qalır. Mənzil bir otaqdan 3 otağa düzəlmədir. 74 kvadrat metrdən ibarətdir. Burada mətbəximizdir. Bu hissədə isə eyvan hissəsi yerləşir. Tam yaşayışlı binadır. 74 kvadrat metrdən ibarətdir. Bütün əşyalar qalır. Sənəd kupçadır. Ətraflı məlumat üçün buyurub əlaqə saxlaya bilərsiniz. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənədək.